سببي
kim məhz demək vəhdətidir O bizə saqey olan yardılara kimidir Çeşmi qibdin nə bilir xilqəti Harun sizi Çeşmi qibdin nə bilir Xilqəti Harun sizin nə bilir Dəhri dəfir onu kim olsa kimidir Bu səri çeşmə yazandan bulan bey qafir Bu səri çeşməyə zəldən bulan bey qafir Kimə göyər ta dey olursan sənə bəlla kimidir Nəfsi vahiddən əgər mətləbə yolsan bak vay aman Nəfsi vahiddən əgər mətləmək olsan vaqib Bilsən Ondakı sən Adam həvva kimidir Neçə gün aləm nasutə gəlb oldu müqim Hey fikim bilmədilər Seyyid Rüsva kimidir Sən əhli vəfa bilmişdim, ey gül bir vəfa sənmiş Bağışla bilmədim, bir canələr ilə yaşına sənmiş Əzizim nur eyniyəm Səni Yusuf bilib verdim, könül mülkündə sultanlıq Əzizim nur eynim, sən göydən eymiş, bir məna sənmiş Kimin zülfünə bənd oldunsa seyyid bir vəfa çıxdı Şikayət etmə bir kəsdən Özüm bəxti qəral sənmiş Ay aman, aman, aman Can aman, aman, aman Həndən ədən Yar, yar, aman Hey!
bir sensen. Sen benim için bir ebedi gülşensen. Xahiş edirəm, bir möhtəşəm alqışlar sizə səndirəyim. Etirəm əlim, çox sağ olun.